Salam əziz və dəyərli tamaşaçılar, xoş gördük sizi. Buşra Quran Evi verilişi efirdədir. Həmişə olduğu kimi gözəl bir Quran dinləyək, sonra davam edəcəyik. Allahu Ekber, Bismillahirrahmanirrahim ve şemsi ve duhiha. وَالْقَمَرِ إِذَا تَلَاهَا وَالنَّهَارِ إِذَا جَلَّاهَا Ötən verilişimizdə aləmlərə rəhmət Həzrəti Muhammed Mustafa'dan söhbət açdıq. O Həzrətin fəzilət və şəni haqda, onun Allah yanındakı məqamından danışdıq. Bugün isə o Həzrətin əziz və sevimli qızı xanım Fatimə Zəhradan danışacağıq. Gözəl qonaqlarımız olacaq, həm qari, həm ilahiyyatçı, həm də şair və məddah qonaqlarımız var. Verilişimizi sona qədər izləyin. Bildiyiniz kimi bu günlər xanım Fatimə Zəhra sallallahu əleyhanın mövlududur. Bu münasibətlə bütün ana bacıları və bütün tamaşaçılarımızı İntiraz Televiziyası və Buşra Quran Evi adından təbrik edirəm. Xanım Fatimə Zəhra kimdir? Bu haqda qonaq bölümündə danışacağıq. Amma Həzrəti Fatimə müsəlman qadını necə görmək istəyərdi? Onu sevən qadınları hansı xüsusiyyətlərə sahib olmalarını istəyərdi? Bax, bu barədə bir neçə qeydlərim var, onları nəzərinizə çatdırım. Xanım Fatimə müsəlman qadını elmli, mənəviyyatlı və əxlaqlı, özünü islah uğrunda çalışqan, dünyanın bərbəzəyinə və dəyərsiz dəbdəbəyə etinasız yanaşan, iffəti və paçılığı yüksək həddə olan, yad nəzərləri özündən uzaqlaşdıran, evdə həyat yoldaşının və övladlarının aramlığına, ailəsinin asayişinə və həyatın dincliyinə səbəb olan, şəfqətli və mehriban ağışında, həmçinin məna və sevgi dolu sözləri ilə psixoloji cəhətdən sağlam övladlar tərbiyə etməyi bacaran, kompleksiz, xoş əhval ruhiyyəli, psixi və sinir cəhətindən sağlam insanlar yetişdirməyə cəhd edən bir qadın istəyir. Xanım Fatimə elə özü də bu xüsusiyyətlərə sahib idi. Bütün qadınları bu xüsusiyyətə malik olaraq görmək istəyirdi. Xanım Fatimənin nəzərincə bir qadın cəmiyyətin kişi və qadın şəxsiyyətlərini ərsəyə gətirməyə çalışmalı. Buna cəhd etməlidir. Bir qadın eyni zamanda bir anadır. Ana hər bir qurucudan mühüm və dəyərlidir. Ana insan yetişdirir. Gözəl bir ana olmaq üçün bu xüsusiyyətlərə sahiblənmək lazımdır və müsəlman qadının örnəyi də budur. Xanım Fatimə Zəhranın da istəyi, istədiyi qadın belə olmalıdır. Mən sənin şiirini necə yazım ki, bu sözlər ya Zəhra, layiqin olsun. Səni könüllərə necə düzüm ki, dünya mənim kimi aşiqin olsun. Dünya mənim kimi aşiqin olsun. Zəhra ya Zəhra, Zəhra ya Zəhra,
Zehra ya Zehra, Zehra ya Zehra. Aziz peygamberin ey aziz kızı, Hazreti Ali'nin ey bahtulduzu. Aziz peygamberin ey aziz kızı, Hazreti Ali'nin ey bahtulduzu. Özün cennetin sen, ismetin bizim, ruhunda olacak Halik gün olsun. Ruhunda olacak Halik gün olsun. Ben senin şiirini nice yazım ki, bu sözler ya Zehra Layık gün olsun. Seni könüllere nice düzüm ki, dünya menin kimi aşığın olsun. Dünya menin kimi aşığın olsun. Zehra ya Zehra, Zehra ya Zehra, Zehra ya Zehra, Zehra ya Zehra. Ənuşirəvan şah səfərlərinin birində qoca bir kişini zeytun ağacları əkdiyini görür. Kişiyə deyir, ey qoca, sən niyə özünə faydası olmayan bir işlə məşğulsan? Zeytun ağacı çox gec bar verir, sənin ömrün yetməz o vaxta. Qoca deyir, məndən öncəkilər ağac əkdilər, meyvələrindən mən yedim. İndi mən əkirəm ki, məndən sonrakılar yesin. Qocanın sözü şahın xoşuna gəlir, göstəriş verir, 4000 dinar verirlər qocaya. Qoca deyir, başqaları ağac əkib uzun illər ona qulluq edirlər ki, bəhrəsini görsünlər, mənim əkdiyim ağaclar dərhal bəhrəsini verdi. Yəni 4000 dinar qazandığına görə deyir, şah qocaya afərin deyib yenə ona 4000 dinar verilməsini əmr edir. Qoca yenə deyir, cəmaatın əkdiyi ağacları ildə bir dəfə bar verir, mənim əkdiyim ağaclar bir neçə dəqiqə ərzində iki dəfə bar verdi. Ənuşirəvan şah xidmətçilərinə deyir, bu kişiyə 4000 dinar verin və dərhal gedək buradan, bir az da bunun yanında qalsaq, bütün xəzinəmin sonuna çıxacaq. Əziz dostlar, dəyərli tamaşaçılar, fürsətdən istifadə edib bir məsələni qeyd etmək istəyirəm. Bu ağac əkmə məsələsinə aiddir elə. Baxın, bayram ərəfəsində, yazın, baharın gəlişi ərəfəsindəyik. Gəlin, gözəl bir işə qədəm ataq dostlarımızla, qohum əqrabalarımızla, tanışımızla, qonşularımızla, imkan daxilində evimizin qarşısında, məhəlləmizdə, küçəmizdə ağac əkək. İnanın, bu çox zəruri və faydalı bir məsələdir. Kitab oxumaq, hətta yemək yemək qədər əhəmiyyətli bir işdir. Təmiz hava üçün, yaşıllıq üçün, gözəllik üçün ağac əkək. Ən əsas, gələcəyimiz üçün bu işi görək. Həm savabı var, həm çoxlu faydası. Mən öz məhəlləmizdə bu kampaniyaya başlayacağım. Siz də bu işi görün, imkan varsa adicə telefon kamerası ilə də olsa çəkiliş edin və bizə göndərin. İntiraz kanalı olaraq, eyni zamanda Buşra Quran evi olaraq bu gözəl işi işıqlandıracaq. Başqaları da görüb həvəslənərlər, bu işi davam edərlər. Ümid edirəm, bu çağırışımız fayda verəcək. Sizdən çəkəcəyiniz videoları gözləyirik. Əziz tamaşaçılar, ola bilər sizə də maraqlı gəlsin. Burada bir tüstü görünür. Ola bilər ki, sual yaransın sizdəki bu tüstü nədir? Bilənlər bilirlər təbii ki, bilməyənlərin də nəzərinə çatdırım ki, bu çox gözəl bir şeydir, çox faydalı bir şeydir. Yəni, belə deyək, Məsumə mağazasından götürmüşük. Bizim studiyamıza əlavə bir gözəlliyi qatır. Eyni zamanda çox gözəl bir qoxu verir. Müxtəlif, belə deyək ki, gözəl ətirlər var ki, baxın, bu formadadır, yandırırıq və bunu istifadə edirik.
Çox studiyaya gələnlər buradan çıxmaq istəmirlər. Çox maraqlı bir şeydir. Əhval-ruhiyyə verir. Müxtəlif zövqlərə uyğun əlbəttə ətirlər var orada, qoxuları var orada. Müxtəlif ətirlər var. Əlbəttə çeşidlər müxtəlifdir, çoxdur. Hər kəsin zövqünə uyğun olaraq bu da bizim elə bir ki studiyamızda çox gözəl bir əhval-ruhiyyə yaradı. Biz bütün işçilər tərəfindən maraqlananlar hamısı ki görəsən bu gözəl qoxu nədir? Məsuma mağazasında var bundan. Əlbəttə çox belə deyək ki, bahalı da bir şey deyil. Məsləhətdir evdə hər biriniz bundan istifadə edəsiz ya ofislərdə, işlərdə, müxtəlif kollektivlərdə. Həqiqətən də çox gözəl bir əhval-ruhiyyə verir, çox gözəl bir qoxu verir. Ötən verilişimizdə Fatimə və Zəhra adının mənasını yazıb bizə göndərməyinizi istəmişdim sizdən. Çox təşəkkür edirəm hər birinizə ki, çox gözəl, dolğun məlumatlar yazıb göndərmisiniz. Və hamınızdan ilk olaraq cavab yazıb göndərən isə hər biriniz kimi dəyərli tamaşaçımız Zeynəb Mirzəyevadır. Zeynəb xanım eyni zamanda ilahiyyatçı və şairədir. Qonaq bölümündə iştirak edəcək. Əlbəttə xanım Fatimə haqqında danışacaq. Qalibimiz olduğu üçün də ona gözəl hədiyyələrimiz var. İndi isə qonaq bölümünə gözəl bir qiraətlə başlayaq. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم آمن الرسول بما أنزل إليه من ربه والمؤمنون كل آمن بالله وملائكته وكتبه ورسله لا نفرق بين أحد من رسله لا نفرق بين أحد من رسله وقالوا سمعنا وأطعنا وقالوا سمعنا وأطعنا غفرانك ربنا وإليك المصير بسم الله الرحمن الرحيم آمن الرسول بما أنزل إليه من ربه والمؤمنون كل آمن بالله وملائكته وكتبه ورسله لا نفرق بين أحد من رسله لا نفرق بين أحد من رسله وقالوا سمعنا وأطعنا غفرانك ربنا
وقالوا سمعنا وأطعنا غفرانك ربنا وإليك المصير صدق الله العلي العظيم اللهم نور قلوبنا بالقرآن إلهي قلبlerimizi Kur'an'la ışıklandır وزين أخلاقنا بالقرآن أخلاقımızı Kur'an'la güzelleştir وانصر جيوشنا بالقرآن قرآن حرمتنا أسكرلرمزة ياردم ات وأكرم شهداءنا بالقرآن قرآن حرمتنا شهيدلرمزين مقامını ucalt Kur'an hürmetine düşmanlarımızı mahvet. Allahümme şfi maradana bil Kur'an. İlahi, Kur'an hürmetine hastalarımıza şefa ver. Kur'an hürmetine ölenlerimize rahmet et. Amin. Kur'an hürmetine bizi ve valideynlerimizi bağışla. Kur'an hürmetine Mevlamızın zühurunu tezleştir. Amin. Kur'an hürmetine işlerimizin sonunu hayra cala. Kur'an hürmətinə bizi qiyamətə salih insanlar və şəhidlərlə birgə gətir. Və sallallahu alə seyyidinə Muhammedin və alihi tahirin. Peyğəmbərimiz Muhammedə və onun pak ailəsinə salam göndər. Çok güzel bir qiraəti dinlediniz, güzel bir qarimiz var, Azərbaycanımızın qarilərindən fəxrimiz olan gənc olmasına baxmayaraq, eyni zamanda həm də ilahiyatçıdır, çox, özünün çox gözəl savadı var, amma təvazikarlıq edir. Hacı Rahib Əliyev bizim qonağımızdır. Hacı, xoş gəlmişsən əvvəla, salamlayıram sizi və gözəl Qurana görə də, tilavətinizə görə də təşəkkür edirəm sizə. Gözəl bir bayram ərəfəsindəyik, xanım Fatimə Zəhra anamızın mövlud ərəfəsidir. Sizdən də bir təbrik alaq, təbrik edin tamaşaçımızı. İnşallah. Bismillahirrahmanirrahim. Bu mübarək mövlud münasibəti ilə başda İmamız Zaman ağa olmaqla bütün müsəlmanları təbrik edirəm. Və inşallah mənim üçün ayrılmış bu qısa vaxt müddətində Həzrət-i Zəhra aleyhəssalamın bir neçə fəzilətinə işarə eləmək istəyərdim.
Allah Muteal Hazreti Zehra Salamullahi Aleyhanı elə bir zamanda insanlar için nimet olarak gönderdi ve o Hazretin mübarek viladeti o zamana təsadüf elədi ki, həmin vaxtda cahil ərəblər kız övladlarını özleri için xəcalət hesab eləyirdiler ve her vaxt ki onlara kız övladının olmağı müjdəsi verilsəydi, çox narahat olardılar ve Qur'an-ı Kerim Nəhl surəsində buyurulur ki, وَإِذَا بُشِّرَ أَحَدُهُمْ بِالْاُنْثَى وَلَّ وَجْهُهُ مُسْوَدًّا وَهُوَ كَظِيمٌ. Əgər cahil ərəblərdən birinə kız övladın oldu deyə müjdə verilsəydi, onlar çox qəzəblənərdilər, çox narahat olardılar və hətta bunların bu qəzəbindən üzləri qaralardı. Valla vacuhu musvaddan. Allah bəli, xanım Zəhra sallallahu aleyhanı belənsi bir vaxtda göndərdi və bəşəriyyətə xanımın nə qədər üstün olmağını və ictimaiyyətə nə qədər fayda verə biləcəyini bu yoldan sübut elədi. Həzrət Zəhra sallallahu aleyhanın elə üstün fəzilətləri var ki, o həzrətdən başqa heç bir şəxsə bu üstünlüyü verilməyib. Elə mən bir neçəsini inşallah ki, deyərdim. Onlardan biri Həzrət Zəhra aleyhissalamın özü məsum, atası da məsum idi, həyat yoldaşı aleyhissalam da məsum idi və övladları da. Hər tərəfdən məsumla əhatə olunmuş və məsum olan yeganə xanım idi Həzrət Zəhra sallallahu aleyha. Və ümmət üçün, bəşəriyyət üçün elə bir şəxsi böyütdü, tərbiyə elədi ki, İslam təhlükəyə düşdüyü zaman, insanlar zülm gördüyü zaman öz canı, övladları və dostlarını Allah yolunda qurban verməklə bəşəriyyəti bu zülmdən və İslamı bu təhlükədən nicat verdi. Və əhlüsünnə mənbələrində də qeyd olunur ki, Həzrəti Zəhra sallallahu aleyhanın fəziləti barəsində qeyd edirlər ki, İmam-ı Zaman ağanın, bəşəriyyətin axırıncı nicatkarının, nicat verən müncisinin bir neçə əlaməti var. Məsələn, adı filankəs olacaq, atasının adı filankəs, künyəsi, ləqəbi və bir əlamət olaraq da deyirlər ki, Həzrəti Fatimə sallallahu aleyhanın övladlarından olacaq. Bunun hikməti nədir ki, xanım Zəhranın övladlarından olmaqlıq nisbətini verirlər? Bu düşündürücü bir fəzilətdir və Qur'an-ı Kerimin Əhzab surəsinin 6-cı ayəsində Allah Teala buyurur ki, Ən-nəbiyyü əvlə bil-müminin min ənfusihim və əzvacuhu ümməhətuhum. Ən-nəbiyyü, yəni Peyğəmbər salavatullah, müminlərin özlərindən onlara daha üstündür, onlara daha övladır və onun zövcələri müminlərin anasıdır və əzvacuhu ümməhətuhum. Belə bir fikir insanda ola bilər, belə bir insan nəticəyə yetişə bilər bu ayədən ki, müminlərin, Peyğəmbər zövcələri müminlərin anasıdır. Deməli, bunlarda böyük bir fəzilət var. Və Həzrət Zəhra sallallahu aleyhi da hansı fəzilət var ki, Peyğəmbər zövcələrindən də onu üstün eləyəcək? Həzrət Peyğəmbər, əvvəldə dediyimiz kimi, müminlərin özlərindən onlar üçün daha övladır və müminlərin hamısından şəksiz şübhəsiz üstün bir şəxsiyyətdir. Mütləq bəşəriyyətin, ənbiyanın, hər şəxsdən, bütün kullu kainatın ən əşrəfi Həzrət Peyğəmbər salavatullahdır. Həzrət xanım Zəhra salamullahi aleyhanın barəsində deyir ki, Ummu Əbiha, atasının anası. Əgər Peyğəmbər zövcələri müminlərin anası idisə, Həzrət Zəhra salamullahi aleyha isə Peyğəmbərin anasıdır. Bura onun üçün çox böyük bir fəzilət hesab edilir. Bir dənə inşallah sonuncu fəziləti icazə verirsən qeyd eləyərdik. İmam-ı Həsən Əsgəri əleyhissalamdan bir hədis var. Ağa buyurur ki, Nəhnu hucəcullahi aləl xəlaiq, biz xilqətlərin, xəlaiqin üzərində Allahın hüccətləriyik. Ondan sonra buyurur ki, Və ummuna Fatimə salamullahi aleyha hüccətullahi aleyna. Biz imamlara isə xanım Fatimə, anamız olan xanım Fatimə salamullahi aleyha hüccətdir.
Əgər imam bizim üçün hüccətdir və imamət mərhələsi peyğəmbərlik mərhələsindən də, nübüvvət mərhələsindən də Quran ayəsinə əsasən üstün hesab edilirsə, o imamlar üçün hüccət isə xanım Fatimə Zəhra sallallahu əleyha hüccət olaraq qeyd olunur ki, çox sayıd əlbəttə biz kiçik bir tələbəyi biz və vaxta qısa bu miqdar elə xanım Zəhra sallallahu əleyhanın fəzilətlərinə işarə elədik ki, həzrətin fəzilətləri. Hacı, mən sizə çox təşəkkür edirəm və tamaşaçıların nəzərinə bir daha çatdırım ki, Hacı Rahib Əliyev çox təvazükar bir insandır. Bizim verilişimizdə dəfələrlə olub, amma danışmayıb, çünki verilişdə ondan yaşca böyük insanlara hörmət edib və ustad sayır və ustadlar olan yerdə nəsə danışmaq istəmir. Bu, böyük bir təvazükarlıqdır, böyük bir əxlaq nümunəsi hesab olunur. Mən təşəkkür edirəm və gözəl qirayətinizə görə də, gözəl Quran tilavətinə görə də təşəkkür edirəm və bayramınız da mübarək olsun. Mən sizi yola sallam və verişimiz davam edir, əziz tamaşaçıların diqqətinə çatdıraq. Verişimiz davam edəcək, gözəl Əhl-Beyt şairi və məddahı var və sonradan yenə başqa bir qonağımız olacaq. Bizi izləməyə davam edin, mən isə sizlə sağollaşıram. Allah razı olsun sizdən, sağ olasın. Resul-i Ekrem'e hakkın etvası Fatime'dir. İmam sülalesinin müftedası Fatime'dir. Onunla taptı devamı peygamberin nesli. İki İmam-ı Aziz'in anası Fatime'dir. Viladetiyle verip şövq-i havne vadesine, yürekte Ahmed-i Kübra sefası Fatime'dir. Güneş misaldır İslam'ım Heyder-i Kerrar, Ali-i Şir-i Xudanın ziyası Fatime'dir. Büzürgü var atayam, büzürgü var ataya, hem kız idi hem yaver, Öhüddə zəxmi peyəmbər şəfası Fatime'dir. Deyərdi qət'ey ruhim, deyərdi qət'ey ruhim, canım peyəmbər onam, səfərə ilk görüşüm, səfərdə ilk görüşüm, son vidası Fatime'dir. Xanımların xanımim, xanımların xanımı Məryəm olmuş əsrindəm, və leyk, lakin daimi xeyrən nisası Fatime'dir. Edən hədiyəm, edən hədiyəm fəqirəm, ərusi köynəyini geyəm bu dəhridəm, cənnət libası Fatime'dir. Yəqin ki surəti zibadə bir mələkdir o, cəlalət aləminin məhliqası Fatime'dir. Əzizi Ali Əbayam, həmçiraq Beyt-i Rəsul, bəşər qadınlarının izzüxası Fatime'dir. Kemal-i hüsnü gözəldir, Kemal-i hüsnü gözəldir, imani xülq-i təmiz, cahanda yaxşı nə var, ehtivası Fatime'dir.
cəmi mələklərə vermiş xəbər. Cəmi mələklərə vermiş xəbər Xudayı Cəlil. Zəmanı həşridəyəm, mömin xilası Fatimədür. Salar yer üzünə nuri səmadan ulduzlar. Səmanın əhlinəyəm, haqqın şüası Fatimədür. Görən olur mu bu cür aləm içrə əhli hicab? Məzari gizli qalayan din fədası Fatimədür. Gözün yumub edəcək təzim əhli məhşər onayam. Behişti ziynəti, behişti ziynəti Əhməd balası Fatimədür. O ruhi pakə xitab et, o ruhi pakə xitab et, şəfayətin istəyəm. Bu dərdli millətün əmvər, bu dərdli millətün əmvər, dəvası Fatimədür. Əzizim bahar olmaz, qış getməsə bahar olmaz, şəfaət istəyən kəslər Fatimədən kənar olmaz. Ya Fatimətə Zəhram, Seyyidəti Nisa-il Aləmin. Maşallah, Allah qorusun. Əziz tamaşaçılar, bəli, bizim gözəl qonaqlarımız var, iki əziz qonağımız var, dəyərli qonağımız var. Hacı Nasir Əbdülov gözəl bir qəsidə oxudu, gözəl bir tərcümə oxudu, mədhiyə oxudu xanım Fatimi Zəhra salamullahi əleyha haqqında. Salamlayıram hacı, xoş gəlmişsiniz, sizi xoş gördük biz bu verilişdə və başqa bir qonağım, gözəl Əhl-i Beyt şairi Hacı Səyyar bizim verişimizin qonağıdır. Salamlayıram sizi də hacı. Siz də buyurun bizim gözəl tamaşaçılarımızla salamlaşın. Buyurun. Bismillahirrahmanirrahim. Mən də təşəkkür edirəm Hacı Oxuzay sizə ki, məni dəvət edib bu verilişə, bu İntiraz studiyasının, kanalının bütün işçilərinə mən də öz təşəkkürümü bildirirəm və bu xanım Fatimi Zəhra mövludu münasibəti ilə sizləri təbrik edirəm, bütün kollektivi təbrik edirəm. Azərbaycan xalqını təbrik edirəm, xüsusən möminə xanımları təbrik edirəm və Əhl-i Beyt sevənləri təbrik edirəm. Allah Taala bayramımızı mübarək eləsin inşallah, belə günləri Allah bizə çox görməsin. Minnətdarıq hacı, çox sağ olun. Siz də buyurun, salamlaşın hacı. Mən də Hacı Kiməli salamlayıram hamımızı inşallah. Allah razı olsun sizdən ki çağırmışsınız. Qoca vaxtımızda bizi bir göstərirsiniz televizordan. Allah var elə sizdə. Bilirsiniz mi hacı, sizin nə qədər istəyən var elə hacı. Hər kimizi çox mənə yazırlar, bildirirlər, dəvət edək sizi. Elə biz də bayramı gözləyirik ki, bayram olsun sizləri dəvət edək. Adətən biz bu verişimizə ilahiyyatçı və qariləri dəvət edirik. Yəni format olaraq belədir. Amma biz daha qarini oxuduq, Quran-ı Kərimdən oxudu, yola saldıq. Növbə sizindir və əlbəttə ki, sizin də belə deyək də, qəbulunuza düşmək biraz çətindir bu aralar. Yəni belə deyək ki, Mövlud ərəfəsidir. Maşallah olsun, elimiz, obamız, bizim Peyğəmbərimiz və Peyğəmbərimizin balalarına xüsusi bir ehtiram göstərirlər və süfrələrində, evlərində, məclislərində belə deyək, mədhiyə istəyirlər. Peyğəmbər və Əhl-i Beytinin mədhiyəsini eşitmək istəyirlər və sizi də dəvət edirlər, ona görə vaxt olmur. O səbəbdən deyirəm, biraz qəbula düşmək yaxşı mənada. Amma əlbəttə bu efir belədir ki, hər kəs sizi bəli, dinləyə bilir və yaddaşlara qalır və gələcəkdə də bu lent yazısını izləyəcəklər, kövrələcəklər, rəhmət oxuyacaqlar bizlərə.
Allah sizi korusun, uzun ömür versin. Şükür Allah'a ki cemaat düz yoldadır. Peygamber aleyhisselam buyuran yoldadır ki, ben dünyadan gedirəm ki, emanet koyuram Kur'an ve Ahl-i Beytim. Şükür Allah'a ki, biz de aşığıyız ve çok adamlar mümin, mümineler. Ve mümineler. Ve biz de sevinirik ki, inşallah. O peygamber emanetine sahip çıkmışız. Çünkü ben de onu yani, diyeyim ki, hem Kur'an verişidir, Kur'an verişinde de Ahl-i Beyti de ziyad edirik daim. Hacı, sizi de dinleyelim. Güzel bir şehir Allah sizden. Hadi Allah kömür olsun size. Adeten bu bayram olsun da 3 gün böyle gedir. Kavarda 3 gün daha. Yani hanım Fatime Zehra'nın mevludursa, hele bir hafta bizi için bayramdır. Elbette. Müminler için bayramdır ki, anaların anası hanım Fatime Zehra'nın doğum günüdür. Bir daha təbrik edirəm. O xanım Fatimə Zəhra elə bir güldü ki, o nə Gülistan gülüdür, nə bağlar gülüdür. O sırf, indi öz qəzəmdə qeyd eləmişəm, nə imamət gülüdür. Bu sırf Allah-u Teala'nın gülüdür. Bir bu təravətli, gözəl gül iki dünya gülüdür. Bu teravetli güzel gül iki dünya gülüdür. Hem bu dünya gülü hem gülşen-i ükba gülüdür. Setilir cümle gülistandaki güllerden o gül, yere göylerden inip erş-i müella gülüdür. Bu gülün gönçe iken oldu eli bağbanı, besleyip daima kalbinde o mevla gülüdür. Elə bir bağ məlahət bitiribdir o gülü, misli yox, çünki Muhammed ilə kübra gülüdür. Tökmə qanın sən Hüseynin, həzər et ey qatil, Kərbəla şahidir o, Həzrəti Zəhra gülüdür. Səyyara, bil nə yazırsan bu gülün şənnəsən, adi bir gül deyil o, Həqq-i Teala gülüdür. Adi bir gül deyil o, Həqq-i Teala gülüdür. Hacı, söz tapıram. Yəni, həqiqətən də siz bir yandan, Hacı bir yandan, həqiqətən də insan, nə bilim, bunu necə yazırsın ümumiyyətlə? Bax, bu sözləri necə düzürsün? Mənə çox maraqlıdır. Şeir yazma əzəldən mənim üçün çətin bir iş sayılıb hesab olunur. Amma bax, bu cür gözəl Fatimə-i Zəhra haqqında sıradan bir insan deyil də bilirik. Fatimə-i Zəhra haqqında bu sözləri necə siz yazırsınız? Elə bu sözlər, vallahi, onun indi Allah-u Teala elə eləsin ki, onun layiqi olsun bu sözlər. Bilmirik nə dərəcədədir. Çünki elə bir gülü, çiçəyi, adi bir bağı, nə bilim, neysə tərif eləmək, onun haqqında yazmaq bir şey yüngül olar. Amma ki, bu mühüm məsuliyyətdir, ələ xüsusən qələm əhlindən gedir, həqiqi qələm əhlindən gedir ki, baxsın ki, kim üçün nə yazır. Mən gəndə öz tərəfimdən, özümdən deyirəm ki, xanım Fatimə Zəhrasın və yaxud Əhl-i Beytdən 14 məsulunu kim üçünsə yazanda doğrudan da böyük məsuliyyətdir ki, adam aciz qalır ki, necə vəsv edeyim. İndi icazı versiniz bir obri qəzəldə də inşallah. Hacı, buyurun, eşidək sizə. Əli aleyhissalam buyurur ki, mən Əliyəm, İbni Əbu Talibəm, zəngi cidalarda fəqət qalibəm, xətmi Rəsulullahıma naibəm, bağ peyəmbərdə açan bir gülə, aləm zərdən belə mən sahibəm. Çünki təravətli gözəl gül odur, nitqi cühərbari şirin dil odur, iffəti ismətdə təkamül odur, həm o peyəmbər qızıdır, həm də ki şah-i vilayət xanımı bil odur. Kimdir o gül? Qoy özü ərz eyləsin. Nitqə gəlib kimliyini söyləsin. Xanım buyurur, Fatiməyəm, binti peyəmbər mənəm, gənc-i məlahətdəki cohər mənəm, 11 imama həmi madər mənəm, Saqi Kosər əlidir rövzədə, amma həmən rövzədə Kosər mənəm, həm deliyən Allaha hər gün bizi, xilqət ara, ziynəti mömin bizik, cümlə bəşərdən fəqət üstün
bizik, nur-u xuda bizdə təcəlla edib, zülməti nurani edən çün bizik. Allah evində gözün açmış əli, mənsə Rəsulullah evində vəli. Ələli salam buyurun. Fatimə can, qüdrət yekda mənəm. Fatimə can, qüdrət yekda mənəm. Ümməti Peyğəmbərə mövla mənəm. Vaqif-i sirrəm, dolu dərya mənəm. Ayələrin hikməti qəlbimdədir. Nükdəyi Bismillaha məna mənəm. Ayələr olmuş mənə həqdən nüzul. İlk dəfə İslamı mən etdim qəbul. Olmuşam Allaha fəzilətli qul. Çəkdi mənim surətimi ərşidə. Meyraz edən vəqti də xətmi Rəsul. Bunca bizim mərtəbəmiz alidir. Mərtəbəmizdən bu bəşər halidir. Bir dənə haşiyədən kənara çıxım. Deyir Peyğəmbər salavatullah meyrajdan gələndə öz ailəsi ilə əyləşdi süfrə başında. Əli əleyhissalam orada, uşaqlar orada, xanım Zəhra orada. O əhvalatı danışırdı, meyracı gedib gəlməyə əhvalatı. Deyir, getdim filan təbəqəyəcəm mənlə. Cənab-ı Cəbrail getdi, ondan o tərəfə daha özüm getdim. Yəni, məndən başqa orada bir kimsə olmamalı idi. Getdim Qabı Qövseyində, ərişimi əlladı, gördüm Əli əleyhissalamı. Dedim, ilahi pərvərdik, axı burada məndən başqa burada bir varlıq olmalıdır. Mənim əmmə oğlu Əli əleyhissalam burada olmağı, deyir, bir səda gəldi ki, ey mənim Həbibim, o qədər çox istəyirsən Əlini ki, onun surətini çəkdim səni üçün. İlk dəfə İslamı mən etdim qəbul, olmuşam Allaha fəzilətli qul, çəkdi mənim surətimi ərşidə, meyraz edən vəqti də xətmi Rəsul. Bu bəndi oradan. Dedi, sonra qızım səni üçün dedi ki, xanım Fatimə-i Zəhranın cehizi, mehriyəsi mənliydi. İstəyir nə istəsin məndən? Dedi, qızım nə istəyirsən istəyindən Allah Taala gözləyir, sənə versin onu. Dedi, ata, olar onu mən qiyamətdə istədiyimi deyim. Bir Peyğəmbər salavatıla başını sağla aşağı. Deyir, birdən xanım deyir ki, birdən atamın qəlbinə toxunaram, qoy deyim. Deyir, istərəm ki, ata, sənin ümmətimin qiyamətdə şəfaətçisi olun. Deyir, o vəzifə də verildi ona. Deyir, ilk dəfə İslamı mən etdim qəbul, olmuşam Allaha fəzilətli qul. Çəkdi mənim surətimi ərşidə, meyraz edən vəqti də xətmi Rəsul. Bunca bizim mərtəbəmiz alidir. Mərtəbəmizdən bu bəşər halidir. Əli əleyhissalam buyurur. Xanım Zəhra buyurur. Ey Əli, bax məndə olan izzətə. Çün xanımam, sən kimi şəxsiyyətə. Həm də pak evladam atam həzrətə. Verdi mənə Tanrı elə rütbəni. Seçdi şəfaət xanımı ümmətə. Bəli, Peyğəmbər qızıyam Fatimə. Nuri həqiqət ələnib zatimə. Ağlasa hər kim acı övqatimə, ruz-i cəzada alacaq müjdəsin. Eyləsin ümidini sövqatimə, ey gözümün nuru canım Fatimə. Ey başımın tacı xanım Fatimə, ey Əli, ey Heydər kərrarımız, ey Əli, ey yar-ı vəfadarımız, sizdədir həq, sizlədir həqqin sözü, tərif edibdir sizi Allah özü. Kimdir ki səyyar sizi vəsv eyliyə, cürət edib şənivizə söz deyə. Biz kimik ki onu vəsv eləyik, Hacı Oktay, onun şəninə söz deyib. Bir halda ki onu Allah vəsv eləyib, Allah bunları tərif eləyib. Həmin gəlin o nöqtəyə ki, bu deyik, biz necə yazırıq, onları vəsv eləyirik, nəzmə çəkirik. Çox acizana qüdrətimiz yoxdur, amma bir qədri qüvvə indi nə yazırıq, dızmaqara eləyiriksə, kəndə Allah-u Teala əgər onun bir hərfini, bir misrasını, bir beytini qəbul eləsə, inşallah biz də özümüzü xoşbəxt və şad. Hacı, Allah sizdən razı olsun, Allah qəbul eləyər inşallah. Hacı Nasir, mən yadınıza gəlir, yəni bunu həmişə sizin yadınıza salmışam təbii, 20 il bundan qala təqribən, ya 19 il olar, ya 18 il də təqribən bundan qala. Bizim üçün bir ana şeirini, qəzəlini oxumuşduz və onu biz videoya çəkmişdik, görüntümüz qalıb hələ də bizdə. Mən ona daim baxıram, kövrənirəm. Analar bayramıdır eyni zamanda. Xanım Fatimə Zəhranın Mövlud ərəfəsində eyni zamanda xanımlar bayramı,
Analar Bayramıdır və bu Analar Bayramında çox yaxşı olardı sizdən elə o ana haqqında oxuduğunuz o qəsidəni eşidək. Biraz da bir belə deyək də kövrət bizi. Estağfurullah. İndi bacardığımdan da. Varlığım, eşqim, həyatım, cismidə canım anayım. Varlığım, eşqim, həyatım, cismidə canım anayım. Hər zaman, hər yerdə daim, şöhrətim, şanım anayım. Sən həyatın çeşməsiyim, mən də sənin möhtacınam. Sən həyatın çeşməsiyim, mən də sənin möhtacınam. Bu cahan mülkündə daim, zövqi səhmanım anayım. Qibləgahımdır mənim, ömrüm boyu küyün sənin. Hər sağalmaz dərdiməm, aləmdə dərmanım ana. Ay anam, mən sənin möhtacınayam, çün sən böyüdün cismimi. Bəxş edərdim ömrümü, olsaydı imkanım anayım. Güldürürsən gözlərimdə ya bu cəhanı hər zaman. Söyləməm uyuf hər sözünləyəm, axsa da qanım anam. Ay anam, kim sevərsən tək mənim bu pərişan könlümü. Canına canım fəda, ey mahi tabanım ana. Sənətin eşqi ilə bakir, gər yaratsa incilər. Təkcə sənsən daima ən odlu dastanım ana. Əzim anam ağlar, halımə yey yanan ağlar. Mən ölsəm anam ağlar, yad qızı yad oğlu yalan ağlar anacanım. Allah razı olsun Hacı, Allah sizə uzun ömür versin. Olsun. Allah Bakirə də rəhmət eləsin. Bəli, bütün şairlərə Allah rəhmət eləsin. Qalanlara səlamət eləsin. Və eyni zamanda Allah bütün anaları qorusun. Allah uzun ömür versin. Və dünyasını dəyişən analara da Allah rəhmət eləsin. Çox ağır bir mövzudur. Əlbəttə bu mövzuda çox çətindir yəni danışmaq. Oxumaq da çətindir düşünürəm. Həqiqətən elə siz oxuyanda mən hiss edirdim ki, siz özünüz nə qədər... Mənim anam tezə gedib rəhm, sentyabrda gedib elə, yəni ili çəkməyib. Allah ruhunu şad eləsin, Allah rəhmət eləsin ananıza. Bəli, Hacı, sizinlə artıq mən sağollaşıram, bizim başqa bir qonağımız da var və eyni zamanda qalibimiz olub, onu da qəbul edəcək və sizə çox təşəkkür edirəm. Qəlbimizi həqiqətən də böyük bir feyz verdiyiz. Allah sizi qorusun, əsiyə olmayın başımızdan. Minnətdarım, sağ olasın. Bizim də dilimizdən o qalbi təbrik edək inşallah. Təbrik edərsiniz əgər görməsək. İnşallah. Bir daha biz təbrik edirik xanım Fatimə-i Zəhra sevənləri, aşiqləri, möminə xanımları, anaları, bazıları. Minnətdarım sizə, Allah razı olsun. Sağ olun. Əziz tamaşaçılar, verişimiz davam edir, bizdən ayrılmayın. Az sonra sizinləyib indi daha. Əziz tamaşaçılar, verilişimiz davam edir. Bizim Buşra Quran Evi verilişinin qalibi studiyamızdadır və çox maraqlı bir məqam var. Bizim qalibimiz eyni zamanda həm şairədir, həm ilahiyyatçıdır. Türkiyədə təhsil alıb, öz haqqında məlumat verəcək. Ondan qabaq qalibimizə olacaq hədiyyəmiz barədə məlumat vermək istəyirəm. Əlbəttə, bu həftə verilişimizdə özəl hədiyyələrimiz var.
hər həftəkindən fərqli olaraq bayram olduğu üçün və qalibimiz xanım olduğu üçün iki hədiyyəmiz var. Narcissu ətir firmasından, ətir mağazasından xanıma hədiyyəmiz var qalibimizə. Çox gözəl bir ətirlərdir və bunun haqqında da əlbəttə ki məlumat verəcəyik sizə. Eyni zamanda ağ çiçəyimdən hədiyyəmiz var qalibimizə. Ağ çiçəyimə də təşəkkürümüzü bildiririk. Narcissu firmasına da təşəkkürümüzü edirik. Hər iki bizim əməkdaşlarımıza artıq dərəcədə təşəkkür edirik ki, bizim qaliblərimizə belə gözəl hədiyyələr göndərirlər. Və mən istəyirəm qonağı artıq sizə təqdim edim. Zeynəb Mirzəyeva xanım bizim verilişimizdədir. Salamlayıram Zeynəb xanım, xoş gəlmişsiniz verilişimizə. Xoş gördük sizi. Və mən hədiyyələri sizə verim, sonra verilişimizdə başlayaq. Bu sizə ağ çiçəyimdəndir. Buyurun, elə qoyaq bura. Qoyaq bura, gedəndə verilişdən sonra götürərsiniz. Bu da Narcissu firmasından ətirdir, sizə çatacaq. Və verilişimizi davam edək artıq. Bəli, Zeynəb xanım, buyurun, salamlaşın tamaşaçılarımızla. Siz də bizim əlbəttə daimi izləyicimiz, tamaşaçımızsınız. Tamaşaçılarımızla salamlaşın. Öncəliklə sizi və Inter Azın bütün heyətini ürəkdən salamlayıram və təşəkkür edirəm ki, məni bura dəvət etmişsiniz. Mən Zeynəb Mirzəyeva. İlahiyyatçıyam. Azərbaycanda və Türkiyədə təhsil almışam. Eyni zamanda yazarlıq edirəm. Şairəyik. Belə. Bəli. Çox gözəl, çox sevindirici haldır və bildiyim qədər bizi hər verilişimizi izləyirsiniz. Mən əlbəttə indi başqa suallarım da olacaq, amma istərdim bir belə bir sual soruşum sizdən. Xanım Fatimə Zəhranın mövlududur, bilirsiniz. Xanım Fatimə Zəhraya ümumiyyətlə əhlüsünnə olaraq açıq danışaq. Əhlüsünnə olaraq sizin mövqeyiniz necədir bu? Bizim anamıza, peyğəmbərimizin gözəl əziz, sevimli qızına ümumiyyətlə əhl-i sünnə mənbələrində necə toxunulub, ona münasibət necədir? Buyuruq, sizdən eşidək. Siz necə Həzrəti Fatiməyə dəyər verirsinizsə, bizim üçün də o qədər dəyərlidir. Həzrəti Fatimə deyiləndə bizim üçün Peyğəmbər Əfəndimiz ən gözəl qızı olaraq gəlir ilk növbədə. Əxlaqda zirvə olduğunu bilirik. Yəni, ona bəzən sözlər belə kifayət etməz anlatmağa. Mükəmməl əxlaqı, onun bilirsiniz də anadılan ləqəbləri var idi. Kübra, Sıddıqa, məsələn, razı olunmuş bir qadın idi Həzrəti Əli radlanın anlamında. Yəni, Murtaza deyilirdi. Həzrəti Əli heç bir zaman onun adı çəkiləndə heç dedi ki, məni bir dəfə də olsun qəzəbləndirmədi. Elə bir xanım idi yəni. Həzrəti Fatimə deyiləndə, məsələn, Həzrət Əlinin elə bir vaxtları oldu ki, savaşdan aylarla gəlmədi. Aylarla gəlmədiyi təqdirdə Həzrət Fatimə həm kişi, həm qadın oldu evə. Zeynəbə, Həzrət Hüseynə, Həzrət Həsənə özü baxdı. Dəyirmanda əlləri şişənə qədər, əlləri çatlayana qədər, qabar verənə qədər çalışdı. Amma heç bir şəkildə uf demədi. Həzrət Fatimə deyiləndə ilk növbədə, məsələn, Peyğəmbərimiz onu görəndə ayağa qalxardı. Düşünəcəyik ki, niyə görə ayağa qalxardı? Qızı olduğu üçün mü ayağa qalxardı, yoxsa bir önəmli bir səbəbi vardı? Bax, maraqlıdır. Mənim də suallarımın içində bu var idi ki, var idi. Görürsən, Peyğəmbərin qızı idi deyə ayağa qalxırdı, hətta onun əlini öpürdü. Aha, əlini öpürdü, bəli. Əlini öpürdü. Yoxsa bu, yəni, təbii bir hisslər idi, yoxsa xüsusi bir əxlaqi göstəriciləri var idi mi? Yəni, onu soruşmaq istəyirdim sizdən, özünüz gəldiniz bəli. Bəli, əxlaqi göstərişləri vardı, zirvə idi. Mənəvi olaraq elə bir yer qazanmışdı ki, dünyada ikən ona şəfaət haqqı verilmişdi. Biz düşünək, 11 yaşlı bir qızın evlənməsi Həzrəti Əli radlanan. Bir də bilirik ki, biz onun evliliyi göylərdə qıyılmışdı. Cəbrail əleyhissalam belə şahidlik etmişdi onların evliliyinə. Evlilik vaxtında, nigah qıyılarkən ona 400 dirham təklif edilir, qəbul etmir. Deyirlər ki, bir az da artıraq, 4000 dirham verək, onu da qəbul etmir. Cəbrail əleyhissalam səssizcə Peyğəmbər Əfəndimiz sallallahu əleyhi və səlləmə deyir ki, get qızından soruş ki, nə istəyir, biz onun istəyini həyata keçirək deyə. Səssizcə ona yaxınlaşır və soruşur. Həzrəti Fatimə isə, mən deyir,
sənə deyir, dünyadayken şefaat hakkı verildi ümmetin için. Mən de Allah-u Teala'dan dünyadayken ümmetimin hanımlarına şefaat hakkı istəyirəm deyir. Ve bu ərz olunur Cəbrail Aleyhisselam'a, Cəbrail Aleyhisselam'ın təbii ki Allah-u Teala'ya. Ve onun arzusu, muradı dünyadayken hayata geçir. Ve ona rağmen yine de öyle bir səmmiyyət vardı, öyle bir ihlas vardı ki Allah-u Teala'nın qulları arasında. Deyir ki, mən bunun için belgi, onun için sənəd istəyirəm. Yani elimde olsun, inanmak için. Ona bir ağ kağız verilir. Nurdan, beyaz bir kağız verilir. Vəsiyyət edir ki, mən ölərkən onu qəbrimə bıraxın. Sevinəcək şəkildədir ki, mən xanımlarıma şəfaətçi olacağım. Ümmətin xanımlarına şəfaət edəcəm deyə buyurur və arzusu yerinə yetmiş olur. Yəni onun biz düşünək bir 15 yaşlı bir qızın bu qədər dərin düşüncəyə sahib olması nədən gəlir? Çünki o peyğəmbərin ruhunu, parçasını özündə daşıyırdı. Tərbiyəsinə. Bir daha sübutunu göstərir ki, o peyğəmbər parçasıydı. Peyğəmbərin ruhunun, bədəninin parçasıydı. Yəni başqa bir sözlə ifadə olunmaz onun. Belə düşünür. Yəni həqiqətən də düşünəndə insan Hazreti Peygamberimiz ayağa kalkma Fatime için, Fatime Zehra için ayağa kalkması. Bu ne kadar önemli bir mesele, hakikaten de sıradan bir mesele değil ki. Ne olsun ayağa kalkırdı, öyle değil. Hakikaten de Fatime Zehra'nın şani büyüydü ve bizim Aziz Peygamberimiz bilirdi ki Allah'ın da Fatime Zehra'ya mühabbeti var. Xüsusi inayeti var, xüsusi sevgisi var. Ve bir hanım, biz çok danışırıq, her yıl onun mövzunda danışılır, elbette. Baxın siz, düşünəndə insan dəhşətə gelir. Hanımın heç bir şeyi yoxdur bir gəlinliyindən başqa. İstəyirəm elə buna toxunasınız. Bir gəlinliyi var. Toy günündə onun qarşısına çıxır bir ehtiyaclı. Bir ehtiyac sahibi çıxır onun qarşısına. O gəlinliyini ona verir. Bunu düşünüb təfəkkür etmək çox dərin bir şeydir. İnsan ən gözəl günündə, ən gözəl bir libasını bir ehtiyac sahibinə verməsi demək ki, bu nə deməkdir? Əxlaqın, düşüncənin, insansevərliyin bir böyük bir göstərişidir həqiqətən. Ona verir və özü isə heç nə yəni. Köhnə libasını geyinir. Toy günündə. Dəhşətli bir şeydir. Bəli, doğru. Ona görə də deyə bilmərik ki, Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellem'in qızı olduğu üçün ayağa qalxırdı və ya əlindən öpürdü. Onun elədiyi mənəvi ruh halı bu vəziyyətə gətirib çıxarmışdı. Məsələn, Hazreti Fatimənin Hazreti Ali ilə olan bir rəvayət var, bilirsiniz. Onların ac qalması, 3 gün boyunca ac orucu tuturlar. Qapılarına gələn ehtiyac sahibini doyursalar, özləri isə ən sonda artıq qarınlarına daş bağlayırlar. وَيُطْعِمُونَ الطَّعَامَ عَلَى حُبِّهِ مِسْكِينًا وَيَتِيمًا وَأَسِيرًا. Quran ayəsidir, Dəhr surəsi, İnsan surəsidir. Bəli, İnsan surəsi inir onlar üçün. Peyğəmbər Efendimiz qaçaraq onlara müjdə verir. İnsan surəsindəki müjdələndisiz deyir. Bu gözəl bir şey. Görün necə Allah sələ onların etdiyi hərəkəti, necə deyim, ən gözəl bir haldır da, yəni Allah sələ tərəfindən bəyənilməsi insanın. Yəni onlar Allah özü tərif verir Quranda. Həqiqətən danışırsınız, yəni düşünəndə, yəni bir məsələ haqqında düşünərkən, yəni ötüb keçən, danışıb keçəsən heç, amma bu məsələ haqqında düşündükdə insanın həqiqətən də bir necə deyim, daxili aləmində nəsə baş verir. Daxili aləmində baş verir ki, baxın xanım Fatimizə Allah özü gözəl açıqlama verir də o ayənin ardınca ki, onların ehtiyacı var idi. Ehtiyacı var idi, amma ehtiyacları olduğu bir anda təqdirdə verərdilər. Yəni o çörəyə ehtiyacları var idi. Çörək, sıradan bir çörəkləri var idi də, axşam iftara istəyirdilər, elə yesinlər, qapı döyülürdü. Təsəvvür edin, hər dəfəsində 3 gün bunlar artıq rəngləri saralmışdı. Ən sonra daş bağlayırlar. Bəli, yəni və Həzrəti Rəsul Əkrəm sallallahu əleyhi və səlləm sabahısı gəlir görür bunların rəngi saralıb sol. Baxın, bəşəriyyət bunlardan dərs almalıdır, örnək almalıdır. Yəni mən bəzən Zeynəb xanım üzr istəyirəm sizdən, yəni müdaxilə edirəm, sözünüzü kəsirəm. Bəzən bəzi ateistlər ki, irad edirlər Həzrəti Peyğəmbər haqqında xoşu gəlməz ifadələr işlədirlər. Təbii ki, biz münasibəti yaxşı göstərməliyik onlara.
hardasa. Amma daxilən narahatlıq keçirirsən ki, axı bu insanlar seviblər, hər kəsi seviblər. Ehtiyaclını, ehtiyacsızı, yəni ateist olsun, dinsiz olsun, yəni dindar olsun, mömini olsun, yəni belə dinsiz deyərkən, əgər o dinsizin dindarla işi yoxdursa, amma ehtiyacı varsa, onlar əsirgəmiblər. Yəni onlara yardım ediblər, yardım əllərini açıblar onlara. Onlar bu qədər bəşəriyyətə, insanlara qayğı göstəriblər, sevgi göstəriblər. Əli əleyhissalam deyir ki, vay o müsəlmanın halına olsun ki, onun məhəlləsində, onun cəmiyyətində bir yəhudi qadını incidirlər, əziyyətə salırlar, amma o durub baxırlar, o müsəlmanlar durub baxırlar sakit. Yəni, laqeyd yanaşırlar bu məsələyə. Bu nə deməkdir? Yəni, insan sevər olublar bunlar. Bunlara necə irad tutasan, bunlara necə ağır söz deyəsən, həqiqətən də insan narahat olur. Zeynəb xanım, artıq verişimizin sonuna yetirir. Xanım Fatimə haqqında əlbəttə danışmaq saatlar lazımdır. Mən sadəcə son olaraq sizdən eşidək elə xanım Fatimə kimi görmək istəyir, xanımları necə görmək istəyir. Mən əvvəldə qeyd etdim, toxundum bu məsələyə. Sizdən də eşidək ki, xanım Fatimə, bax, indiki qadınları, xüsusən də müsəlman qadınlarını, müsəlman xanımlarını necə görmək istəyərdi? Bax, müsəlman xanım necə eləməlidir ki, özünü xanım Fatimə-i Zəhraya bənzətsin, oxşatsın? Xanımlar, qadınlar gedib ondan dərs alırdılar. Məsəl üçün belə deyək də, elə ən böyük örnəyi onun cömərtliyi, fədakarlığı, məsələn, dedik, danışdıq ki, həm kişi olmuşdu, həm qadın olmuşdu. Örnəklər çox alınır. İctimai fəaliyyəti də var. İctimai fəaliyyəti, məsələn, elmi. İndiki dövrdə bəzi insanlar deyir ki, məsələn, xanım oxumaz, qadınlar oxumamalıdır. Evdən çıxmamalıdır. Evdən çıxmamalıdır. Halbuki Həzrəti Fatimə elmə dəyər vermişdi. Fıqh ondan qaynaqlanırdı, ondan gəlirdi, öyrənirdi. Aha, dərs alırdı, bəli. Yəni, bir işlə məşğul olmurdu Həzrəti Fatimə. Eyni zamanda elmi də göz önündə bulundururdu, yəni göz önündə saxlayırdı. Biz onun örnək almalıyıq hər tərəfdə. Məsələn, Həzrəti Fatimə deyə bilmərik ki, biz heç bir şəkildə biz İslam dininin mərkəzinə uzağıq, yaşaya bilmirik, çətinlik çəkirik, amma Həzrəti Fatimə ən cahiliyyə dövründə dünyaya göz açdı. Məkkədə göz açdı. Ən pis şiddətləri gördü atasına qarşı. Atasının şəxsiyyətinə qarşı olunan şiddətləri gördü. Və 3 il mühasirədə qaldılar şöhrədə Əbu Talibdə. Hətta Əbu Cəhil ona şillə vurmuşdu, xatırlayırsınızsa. Əbu Süfyan müdaxilə etmişdi ki, 12 yaşlı qıza əl qaldırmaq nə deməkdir? Onu belə qaldırmışdı. Atasının belinə qoyulan irgənc bir şeyi, ölü bir şeyi təmizləmişdi əli ilə, kövrəlmişdi. Düzdür, Peyğəmbər Əfəndimiz onu təsəlli etmişdi. Bunlara şahid olmasına rəğmən güclü bir qadın idi. İslam dinini gözəl bir şəkildə yaşayırdı. Yəni, onun hər bir hansı tərəfinə toxunsa, örnək ala bilərik. Əxlaqından tutmuş, elminə kimi örnək almamız. Zeynəb xanım, artıq verişimizin sonudur. Mən istəyirəm, artıq tamaşaçılar da intizardadırlar. İntizarda qoymayaq. Onlar sual gözləyirlər. Növbəti verişimizin qalibini artıq müəyyənləşdirəcəyik. Və ona görə də sual vermək istəyirəm. Diqqətli olsunlar. Çox maraqlı bir sualdır. Hər kəsin bildiyi bir şeydir deyə bilərdim ki, hər kəs o ayəni əzbər bilir. İnsanların çoxu, heç ibadət əhli olmayanlar da görsünüz ki, onu əzbər bilirlər. Qiraət olunarkən dodaqların tərpənmədiyi yeganə ayə hansıdır? Bax, belə bir maraqlı bir sual tərtib etmişik. Qiraət olunarkən yeganə ayə hansıdır ki, o ayəni oxuyanda dodaqlar tərpənmir. Bir-birinə dəymir, tərpənmir. Bunu yazıb bizə göndərin və qalibimiz olun. Zeynəb xanım, mən sizə bir daha təşəkkür edirəm. Verişimizə gəldiniz, iştirak etdiniz. Və bayramınızı da təbrik edirəm. Fatimə-i Zəhra bütün müsəlman xanımlarının, müsəlman qadınlarının heç bir məzhəb ayrı seçili olmadan hər bir müsəlman xanımı, qadını Fatimə-i Zəhranı ana sayır özünə və iki dünyanın xanımı sayır. Buna heç bir şək şübhə yoxdur. Bu gözəl, əziz bayram münasibəti ilə də sizi təbrik edirəm. Qalibimiz olaraq da qaliblər arasında keçiriləcək müsabiqədə sizi görmək ümidi ilə sağollaşıram sizdən.
Verilişimizin baş sponsoru Hicaz Ət və Kalbasa Məlumatları Şirkətidir. Dana ətindən hazırlanan qatqısız və halal məhsuldan arxayınlıqla istifadə edə bilərsiniz. Hicaz axtarışlarınıza son. Geyinmə görə Elmas mağazasına təşəkkür edirəm. 20 yanvar dairəsi Şəhər Ticaret Mərkəzində yerləşən Elmas mağazasına müraciət edərək, hər zövqə uyğun gündəlik və ziyafətlər üçün kişi geyimləri əldə edə bilərsiniz. Əlavə olaraq, öz zövqünüzə uyğun kostüm sifariş edə bilərsiniz. Studiyamızdakı suvenirlərə görə Məsumə mağazasına təşəkkür edirik. Hər növ suvenir, ətriyyat və hədiyyələr əldə etmək üçün Məsumə mağazasına müraciət edə bilərsiniz. Saç düzümünə görə Xamis studiyasına, xüsusən Dilavər ustaya minnətdarlıq edirəm. Dilavər ustaya müraciət etmək istəyənlər ünvanı ekranda görür. Ağ çiçəyimə verişimizə göstərdikləri qayğıya, dəstəyə görə dərin təşəkkürümü bildirirəm. Yaxınlarınızı sevindirmək üçün gül çiçək sifariş etmək istəsəniz, Ağ çiçəyimə müraciət edə bilərsiniz. Verilişimiz başa çatır. Hər həftənin bazar günü saat 21-də bizi izləməyi unutmayın. Sağlıqla qalın.